Salam bir daha, əziz dostlar, dəyərli izləyicilər. Yenə mən Adam Hüseyn sizlərə yeni bir video çəkirəm və bu videoda da mən sizlərə çox maraqlı bir saytı təqdim edəcəm. Və belə bir şey deyim ki, bu sayt vasitəsilə siz çox rahat şəkildə həm ingilis dilini öyrənə, həmçində detallı şəkildə, yəni planlı şəkildə ingilisini inkişaf etdirə biləcəksiniz və buradan həmçinin də 20 dəqiqəli siz bir canlı pulsuz dərs ala bilərsiniz. Mən burada bir bölməni açmışam. Məsələn, burada bölmələr var. Məsələn, mən burada hər hansı birinə daxil oluram. Və burada, aha, başlayır videonu izlə. Burada söz öyrənmə hissəsi var. Məsələn, sözləri öyrənə bilərsiniz. Sonra bunlarla eyni qaydada danışa bilərsiniz. Yəni, deyək ki, bu, buradakı xəttə olanları deyil. Və orada sizə, və həmçində burada chat hissəsi var. Və chat hissəsində video haqqında danışa bilərsiniz. Deyir, salam, adam. Hə, getdi, şey başlayaq deyir, biz ümumi olaraq diskusiya eləyək və sizə suallar verir və burada bir tutorla siz canlı dərsə gedə bilərsiniz və mənim bir canlı dərsim var, 20 dəqiqə ərzində mən canlı dərs edə biləcəm. Yəni, bu sayt həqiqətən o qədər möhtəşəm saytdir ki, kimləsə paylaşmasanız deyərdim ki, günah qazana bilərsiniz həqiqətən, çünki o səviyyədə bir saytdır və burada həmçində vokabulary dərsləri və s. hamısı verilib. İndi isə saytdan necə 20 dəqiqə dərs ala bilərsiniz, onu göstərəcəm.